təşkilatının iki xarizmatik, iki ən təcrübəli, iki ən titullu baş məşqçinin Yuri Syomin ilə Mustafa Dənizli'nin dueli. Vladimir Levin. Yetti Marat İsmailov. On Luis Hilario Dodo. 11 Yannick Komanan. 16 Ruslan Tağzade. Qapısından ikinci topu Xəzər Lənkəranın 20 nömrəli oyunçusu Embilla Etami keçirdi. Meydana 12 nömrəli oyunçu Junior Nildo daxil olur.
kapısından 3. topu Xəzər Lənkəranın 20 nömrəli oyunçusu Embilla Etami keçirdi.